2017-2018-ci tədris ilinin ümumi təhsildə keyfiyyət ilə elan edilməsi təhsil işçiləri qarşısında çox ciddi vəzifələr qoydu. Təhsil Nazirinin 28 avqust 2017-ci il tarixli 261 nömrəli əmrindən irəli gələn vəzifələr, hədəflər Lənkəran şəhər təhsil şöbəsinin fəaliyyəti planına da öz müsbət töhfəsini verib. 2017-2018-ci tədris ili Lənkəran təhsili üçün uğurlu olub. Ötən tədris ilində Lənkəranı təmsil edən 15 şagird Respublika Fən Olimpiadalarının 1-ci-3-cü yerlərini tutub. Ədəbiyyat biliciləri müsabiqəsində bir şagird, ümumilli liderimizin anadan olmasının 95 illiyinə həsr olunmuş ən yaxşı təqdimat müsabiqəsində bir şagird, Sabahın alimləri müsabiqəsinin Respublika mərhələsində isə 2 şagird qalib olub. Buraxılış imtihanlarının nəticələri də əvvəlki illə müqayisədə həm 9-cu, həm də 11-ci siniflərdə 4-5% yüksək olub. 9-cu sinifdə 17 şagirdimiz ümumi orta təhsili fərqlənmə atestatı ilə, 11-ci sinifdə isə 13 şagirdimiz tam orta təhsili fərqlənmə atestatı ilə başa vurdu. 3 şagirdimiz tam orta təhsili qızıl medalla başa vurdu. Lənkəran şəhər təhsil şöbəsinin müdür müavini Güloğlan Bağırovun sözlərinə görə, ötən tədris ili ilə müqayisədə ali məktəbə qəbulun nəticələri sevindiricidir. Əgər keçən il ali məktəblərə 561 məzun qəbul olunmuşdusa, bu il 618 şagird tələbə adını qazanıb. Test üsulu tətbiq olunandan bəri ilk dəfə olaraq 2 məzun 700 bal, 49 məzun 600-dən yuxarı, 68 məzun 500-dən yuxarı nəticə göstərib. Lənkəran şəhər təhsil şöbəsi yeni dərs ilinə ciddi hazırlaşır. İyun ayından məktəblərdə təmir işləri, elektrik xətlərində olan nasazlıqların aradan qaldırılması, rənglənmə işlərini həyata keçirib. Qışa hazırlıq istiqamətində lazımi işlər görülüb. Bizim məktəblərimizdən 34-ü qaz yanacağı ilə, ikisi dizel yanacağı ilə qızdırılır. Bir məktəbimiz elektrik enerjisi ilə qızdırılır. Yerdə qalan məktəblərimiz isə odun yanacağı ilə qızdırılır. Bu məqsədlə lazım olan vəsaitlər ayrılıb, məktəblərə çatdırılıb. Onlar da lazımı qədər odun tədarük etmişlər. Bu ilin fevralında Siyavar kənd tam orta məktəbi üçün 96 yerli model tipli məktəb tikilib istifadəyə verilib. Rayonda qəzalı vəziyyətdə olan məktəblərin sayı minimuma indirilib. Hazırda Lənkəranda 4 model tipli məktəb, Türkəncil, Jidi, Köhnə Yəgir və Alazapin kənd ümumi orta məktəbləri üçün prezidentin məlum sərəncamına uyğun olaraq model tipli məktəblərin tikintisi davam edir. Biz inanırıq ki, yeni dərs ilinin başlanması üçün həmin məktəblər hazır olacaq və yaxın günlərdə Dağ məktəbi olan Gəgiran kənd orta məktəbi üçün 264 yerlik yeni tipli məktəb binasının tikintisinə başlanacaqdır. 2018-2019-cu tədris ilində məktəbə hazırlıq siniflərinə 2830 şagirdin, birinci siniflərə isə 3490 şagirdin qəbul olunması nəzərdə tutulub. Tural Kərimov, Vüsal Yaqubov, Lənkəran.